Yeni bir video dərslikdə xoş gördüm sizləri. Dərslərimizə qaldığımız yerdən davam edirik. Bu günləri biz 1S-də təşkilatın bank hesabının yaradılmasını, əsas bank hesabının yaradılmasını öyrənəcəyik. Bundan əvvəlki dərsimizdə bankların yaradılmasını öyrənmişdik. Bugün isə təşkilatın bank hesabının yaradılmasını öyrənəcəyik. Bunun üçün yoldaşlar, gəlirik müəssisə bölməsindən təşkilatlar bölməsinə keçid edirik. Təşkilatımızı seçim edirik. Yuxarıdakı düymələrdən keçmək, bank hesabları bölməsinə daxil oluruq. Qarşımıza belə bir pəncərə gəlir. Gördüyünüz kimi boşdur. Əlavə et deyirik. Yeni pəncərə açılır. Burada bank hesabı Smart MMC, baxın, bank hesabının yaradılması deyə belə bir pəncərə açılır. Buradakı qırıq-qırıq qırmızı xətlər xanalarını mütləq əlavə etməliyik. Gəlin indi xanalarımızı əlavə edək. Smart MMC-ni açırıq. Faylımızdan hesabımızı kopya edirik. Hesab nömrəsi xanasına əlavə edirik. Bank, burada 3 nöqtə hissəsindən banklara, bankımızın adı nə idi? Rabitə Bank ASC. Bankımızı seçirik. Rabitə Bank. Müxbir bank ölkə daxili deyil, ölkə xarici köçürmələr üçün istifadə olunur. Yəni bunu ehtiyac bilmirik. Biz də çünki ölkə daxili köçürmələr eləyirik. Bundan başqa altda açılma tarixi, bağlanma tarixi deyə belə bir hissə var. İstəsəz açılma tarixini qeyd edə bilərsiniz. Gələcəkdə, yəni bu hesabın nə vaxt açıldığını görmək üçün boş da buraxa bilərik. Bizə əsas odur ki, qırmızı xətt olan hissələr mütləq doldurulsun. OK deyirik. Bank hesabımız yaradıldı. Gələk valyuta hesabına. Onu kopya edək. Eyni qayda ilə əlavə et deyirik. Hesab yerində valyuta hesabını əlavə edirik. Burada valyutanı bayaqları AZN olduğu üçün dəyişmədik. İndi buradan USD, yəni dolları seçirik. Bank, yenə də bankımızın adı nə idisə Rabitə Bank. Bir bank ehtiyacı yoxdur. Digər xanalara ehtiyac yoxdur. Smart MMC olduğu kimi OK deyirik, təsdiqləyirik. Və bundan da başqa yoldaşlar, ƏDV depozit hesabında bura əlavə etmək lazımdır. ƏDV depozit hesabımız buradan hesab nömrəmizi seçirik. Yenə eyni qayda ilə daxil edirik. Bank hissəsindən Dövlət Xəzinədarlıq Agentliyi ƏDV, onu seçim edirik. Valyuta AZN olaraq qalır. Digər seçimlərə dəymirik. OK deyirik. Və beləliklə yoldaşlar, bizim bank hesabımız artıq yaradılmışdır.
İndi isə yoldaşlar, əsas bankı seçmək üçün gəlirik yenə də eyni qayda ilə təşkilatımızın üzərinə. Buradan təşkilatı dəyişdir deyirik. Yəni daxil oluruq təşkilatın bölməsinə. Əsas bank hesabı. Bunu əvvəlki dərslərdə demişdim ki, sonradan qayıdıb düzəliş edəcəyik. Baxın, əsas bank hesabı buradan daxil olub, indi yaratdığımız pəncərəyə gəlirik. Burada AZN-i seçirik. Rabitə bank. OK deyirik. Yoldaşlar, bugünlük bu dərsimiz bu qədər. Növbəti video dərslərdə görüşmək ümidi ilə videomuzu bəyənib abunə olmağı unutmayın. Hələlik salamat qalın.